Prezident İlham Əliyevin əhalinin özünə məşğulluğunun təmin olunması sahəsində əlavə tədbirlər haqqında sərəncamına əsasən cari ildə 7000 ailənin özünə məşğulluq proqramına cəlb olunması nəzərdə tutulub. Artıq 6000-dən çox insan qiymətləndirmədən keçib və onlar aktivlərin alınmasını gözləyirlər. İlkin mərhələdə Füzuli və Biləsuvarda yerləşən Cəbrayıl şəhərciyində məskunlaşan məcburi köçkünlərə aktivlərin verilməsi prosesinə başlanılıb. 2018-ci ildə 7000 ailənin özünə məşğulluq proqramına cəlb olunması nəzərdə tutulub. Proqrama cəlb olunanların seçimi aparılıb və təlimlər keçirilib, onların biznes planları qiymətləndirilib. Qiymətləndirmədən 6000-dən çox insan keçib və onlar aktivlərin alınmasını gözləyirlər. Aktivlərin təqdim olunma prosesi başlamışdır. İki rayonumuz üzrə, bu Füzuli və Biləsuvarda yerləşən Cəbrayıl şəhərciyində. Deməli, məcburi köçkünlər üçün bu proses başlamışdır. Proqrama cəlb olunan insanların əksəriyyəti böyük faizi, deyək ki, 90-dan yuxarı faizi kənd təsərrüfatı sahəsi üzrə öz biznes planlarına uyğun cəlb olunmuşlar və onlara bu vermə prosesi başlamışdır. Qeyd etməliyəm ki, Cəbrayıl rayonu üzrə 148 ailə, onlardan 25 ailə çocuq mərcanı üçün nəzərdə tutulmuşdur və 108 ailə isə Füzuli rayonu üçün nəzərdə tutulmuşdur. Hər biznes plana uyğun standartlar müəyyən edilib. Damazlıq inək istəyənlərə 2 baş inək, qoyunçuluqla məşğul olmaq istəyənlərə 20 baş qoyun, 1 baş qoç verilir, əkçiliklə məşğul olmaq istəyənlərə 4 baş dana, keçi təsərrüfatı qurmaq istəyən vətəndaşlara isə 20 baş keçinin verilməsi nəzərdə tutulub. İlk növbədə biz bu 8 rayon nəzərdə tutulmuşdur. Dedim, Cəbrayıl, Füzuli rayonlarda başlanıb. Laçın rayonu nəzərdə tutulmuşdur, Tərtər rayonu nəzərdə tutulmuşdur, Göranboy rayonu, yəni sərhəd rayonlar olduğu üçün, Qubadlı rayonu, Qaçqın rayonu olduğu üçün nəzərdə, Ağcabədi rayonu nəzərdə tutulmuşdur. Sonradan isə əlbəttə ki, bunlar zonalar üzrə, iqtisadi zonalar üzrə paylanması baş verəcəkdir növbə ilə və insanlar ilin axırına qədər, deyək ki, bütün o prosesə cəlb olunmuş 7000 nəfər öz aktivləri ilə təmin olunacaqlar. Özünə məşğulluq proqramı Prezident İlham Əliyevin 7 aprel 2016-cı il tarixli əhalinin özünə məşğulluğunun təmin olunması sahəsində əlavə tədbirlər haqqında sərəncamı əsasında icra olunur. Proqram özünə məşğulluq fəaliyyəti ilə işsiz və iş axtaran şəxslərin ailə bizneslərini qurmalarına, əmək potensiallarının reallaşdırılması yolu ilə gəlirlərini artırmalarına, həmçinin kiçik və orta sahibkarlığın inkişafına xidmət edir. Süreyya Quliyeva, Günnar Əzizova, Nayib Hacıyev, CBC.